Milli Məclisin İntizam Komissiyasının iclasında Baş Prokuror Kamran Əliyevin, Azərbaycan Respublikası Milli Məclisin deputatı Eldəniz Adiloğlu Səlimovun toxunulmazlığına xitam verilməsi haqqında parlamentə göndərdiyi təqdimata baxılıb. Qəzetəs xəbər verir ki, toplantıda komissiya deputat Eldəniz Səlimovun toxunulmazlığına xitam verilməsi barədə rəy qəbul edib. Məsələ, parlamentin sabah avqustun 3-də keçiriləcək plenar iclasına tövsiyə olunub. Qeyd edək ki, daha əvvəl Eldəniz Səlimov polis əməkdaşına qarşı etdiyi hərəkətə görə açıqlamasında hərəkətindən peşman olduğunu bildirmişdi. Stat, etdiyim hərəkətin yanlış olduğunun fərqində olmam da susmağımın səbəblərindən biridir. Bu səhvimə görə ilk növbədə möhtərəm prezident cənab İlham Əliyevdən, mənə etimad göstərmiş yap təmsilçilərindən, hörmətli həmkarlarımdan, seçicilərimdən, bütövlükdə xalqımızdan üzr istəyirəm. Üstündə dayanmayacağım, lakin deməliyəm ki, bu səhvə gətirib çıxaran çoxlu səbəblər təhdid və təzyiqlər olub. İnanmaq istəyirəm ki, istintaq onları da obyektiv araşdıracaq. Əməlimlə yanaşı, ona gətirib çıxaran səbəb və səbəbkarlara da obyektiv qiymətini verəcək, deyə deputat bildirib.